Yanmış, midi tapılan 10 yaşlı Nermin'in ölümünde esas şüpheliler emsi Latif ve emsi oğlu Korkmaz'dır. Çünkü Nermin'i sonuncu defa onlar görüblər. Az yaşlı kız onların evine geldikten sonra itkin düşüb. Mesele burasındadır ki, Nermin atasının gödəkçəsini götürmek için geldiği emsi evine girerken hamı görüb, lakin çıkarken gören olmayıb. Baku Veysə haber verir ki, öten ilin 21 2019-cu ilde itkin düşen Nermin'in aktarışları hüquq mühafizə organları ile yanaşı Səni Axtarıram programında aparılırdı. Xoşqədəm Hidayət kızı az yaşlının tapılması üçün araştırmalar aparırdı. Nermin'in əmisi Lətifin ve əmisi oğlu Qorxmaz, eləcə də Lətifin az yaşlı oğlu Ayxan sualları cavablandırarkən fərqli vaxtlarda fərqli cavablar veriblər. Həmçinin birinin dediyi söz digərin söylədikləri ilə üst-üstə düşməyib. Belə ki, Lətif kişi Nərminin həyətdən çölə çıxdığını qardaşı oğlu Qorxmazın pəncərədən baxaraq gördüyünü deyib. Lakin Qorxmaz yataqdan qalxmadığını və pəncərədən baxmadığını bildirib. Lətifin oğlu Ayxanın da Nərmini çıxarkən gördüyünü desə də, az yaşlı atasının bu sözünü təsdiqləməyib. O, Nərminin gödəkçəsini içinə qoymaq üçün ondan istədiyi salafan paket üçün evə girdiyini, çölə çıxarkən Nərmini həyətdə görmədiyini deyir. Hadisənin kim tərəfindən törədildiyi hələlik məlum deyil. Faktla bağlı Tovuz rayon prokurorluğundan Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi açılıb, araşdırma aparılır.